gün Bakışehir Xətai rayonu Əhmədli qəsəbəsində Bravo supermarketində silahlı insident baş verib. Sferas xəbər verir ki, hadisə zamanı 2 nəfər güllələnib. Onlardan biri hadisə yerində vəfat edib. Digər şəxs isə yaralı halda xəstəxanaya aparılıb. Ölən şəxsin banklardan birinin inkasatoru olduğu bildirilir. Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən bildirilib ki, hadisə barədə ətraflı məlumat veriləcək. Biraz xəbər verir ki, atışma nəticəsində bir nəfər ölüb, 2 nəfər yaralanıb. Ölən şəxs polis əməkdaşı Həsənov Rüfət Rahib oğludur. O başından güllələnib. Yaralananlar isə Şaydayev Samir Ruslanoğlu kürək nahiyəsindən 2 güllə yarası alıb. Adı açıqlanmayan bir nəfər isə sağ çiynindən güllələnib.